Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq Ulduzu yarışması ile tanınan Eldəniz Məmmədovun oğlu Kamran Məmmədov Səs Azərbaycan yarışmasına katılıb. Bir az akşam azı istinadən xəbər verir ki, Omar ve Otesi grupunun deli mahnısını oxuyub. Onun ifasına münsiflərdən yalnız Eldar Qasımov dönüb. 20 yaşlı Kamran Eldənizin oğlu olduğunu bildirib. Kamran yarışmaya Eldarın komandasında devam etdirib. Qeyd edək ki, yarışmada Münsif kürsüsündə xalq artistləri Brilliant Dadaşova, Tünzali Ağayeva və müğənni Murad Arif yer alıb.